Azərbaycanda su itkisi yüksək olaraq qalır və torpaqların foranlaşmasında bunun xüsusi payı var. 2023-cü ildə Azərbaycanda içməli suyun 39%, suvarma suyunun isə 50%-dən çoxu itkiyə gedib. Son 4 ildə içməli su itkisi 44%-dən 39%-ə endiriləsdə, bu elə də yüksək rəqəm deyil. İçməli su sistemləri üzrə dünyada ideal rəqəm 10%-dən az sayılır. Mövzu ətrafında müzakirəmiz var və studiyamızın qonağı Milli Məclisin deputatı Aqrar Siyasət Komitəsinin sədri Tahir Rzayevdir. Tahir müəllim salam, xoş gəlmisiniz. Xoş gördük. Təsvirlər olsun ki, dünyada su qıtlığı var, nəinki Azərbaycanda və bu proses aktual olaraq qalır. Hər kəs həssas yanaşmalıdır elin zamanında vətəndaş məsuliyyəti ön plana çəkilməlidir. Amma ilk növbədə məs bu su qıtlığı ilə bağlı istərdim ki, bir növ izləyicilərimizə ətraflı məlumat verəsiz, sonra daha belə deyək, başqa suallarımız da olacaq. Buyurun su qıtlığının yaranmasının biz əsas səbəblərini araşdırmalıyıq. Sözsüz ki, bu iqlim dəyişikliklərindən bağlıdır. Dünyada gedən müharibələrlə və dövlətlərarası münasibətlərin pozulması ilə əlaqədardır və bu hallar da sözsüz ki, su qıtlığına yaranmasına səbəb olur. Və Azərbaycan da bu qıtlıqdan uzaq deyil və Su çatışmamasılığı Azərbaycanda da mövcuddur. Çünki Azərbaycanda su ehtiyatlarının 70% kənardan formalaşır və biz Qarabağ Qafqazda su ehtiyatlarından yalnız 10%ni təmir edə bilirik. Bu aşağı bir göstəricidir. Ona görə də e, bunu səbəblərini araşdıranda iş döbdədə iş döbdədə Hər bir kəsin və hər bir orqanın üzərinə düşən məsuliyyət düşürülməlidir. Çünki e, bu gün e, suqutluğundan danışırıqsa, biz israfçılığa yol verməməliyik. Siz dediniz, rəqəmləri göstərdiniz ki, e, içməli suyun 39 faizi, əkin suyunun 50 faizi ikiyə gedir. Bu bilirsinizmi, çox böyük rəqəmlidir, ancaq irçaf etmiş dövlətlərdə bu hər dəfsə 10 faiz səviyyəsindədir. İndi e, hökumət istəyir ki, bu faizi xeyli dərəcədə aşağı endirsin. Ona görə də bu gün nəinki dünya ictimaiyyətini, eləcə də bir xalq olaraq Azərbaycan xalqını e, gələcək taleyini düşündürür. Çünki biz su içidən üzüyük. İstər içməli su ilə, istər arçən suyundan ə adi mən faqllara müraciət eləyik. Yay aylarında rayonlarda hardasa əkilmiş kənd təsərrüfatı məhsullarının xeyl hissəsi quraqlıqdan məhbulub gedir. Su çatışmazlığından. Acaq görək, doğrudanmı bu çatışmazlığı elə əsas səbəbi suyun çatışmazlığı yox, sudan israfçılıqla istifadə edilməsi buna bir əsas yaradır, səbəb olur. Çünki xatırlatdız bəzi insanlar elə bilirlər ki, sudan çox istifadə edəndə kəttə sərfahtında yüksək məhsuldarlılıq əldə etmək mümkündür. Ancaq əslində belə deyil. Suyun çor çorana istifadə olunması əslində dutlaçmaya, şorlaşmaya səbəb olur. Bitkilərin məhv olmasına səbəb olur. Ona görə də biz bu səbəbləri mütləq araşdırmalıyıq və istər içməli su, istifadəsindəsə də əkin suyunun istifadəsində biz elmi əsaslara sökəb məlik daha çox qənaətçiliyə yol verməliyik. Bilirsiniz bu gün ölkədə eee adam başına illik su 3008 kubmetrdir. Ancaq baxaq görək, doğrudanmı belədir? Əslində biz sudan daha çox istifadə edirik. Çox saylı bu gün ə sahələr var ki, orada su həddindən artıq boşboşuna axıb gedir. Heç kim də buna fikir vermir. Sonra da belə bir təsəvvür yaradılır ki, bu dövlətdə yaşayırıq biz. Dövlət mütləq bizi su ilə təmin etməlidir. Yaxşı, əgər su ehtiyatları yoxdusa, hardan bu yaranmalıdır? Və son dövrdə Ölkə rəhbərinin təpchürlüyü ilə və bu problemlərin aradan qaldırılması ilə əlaqədar çox ciddi tədbirlər həyata keçirilir. 4 böyük su anbarı tikilib, istifadəyə verilib. Bu gün Xudaferin su anbarı da artıq ən böyük su anbarı hesab olunur. İranla müştərək şəkildə tikiləcək və 90% orada işlərin hazırladı. Digər su ehtiyatlarının yaradılması üçün tədbirlər görülür. Və Bu tədbirlər mərkəzdə xeyli dərəcədə vəziyyət yaxşılaşıb. Ancaq onu da nəzərə almaq lazımdır ki, Azərbaycan əhalisi ildən il artır. Torpaq sahələrinin, əkin sahələrinin genişlənməsi də artıq bir zavotə çevrilib və ildən il müəyyən qaydada yeni torpaqlar əkin dövrüsünə daxil olunur və biz işğaldan azad olunmuş əraziləri götürəyilər. Artıq orada minalardan təmizlənmiş sahələr və keçən il 80 min hektara yaxın orada ə, ərazidə kənd təsərrüfatı məhsulları yetişdirilib. Bunun su təmiratı olmalıdır amma. Mütləq digər sahələr genişlənir, əkin sahələri genişlənir və əhalinin də soya olan tələbatı da artır. Yeni müəssisələr yaradılır o suna təmin olunmalıdır. Yeni xidmət sahələri yaranır, ictimai yaşayış obyektləri yaranır, yeni yaşılıqlar salınır və bütün bunun hamısı su ilə təmin olunmalıdır. Ancaq burada düşünülmüş şəkildə, düşünülmüş qaydada sudan istifadəyə riayət olunmalıdır. Qənaətlə istifadə olunmalıdır. Çox təəssüflər olsun ki, biz bu bizdə yoxdur. Əgər bu gün dildiyi kimi 39 50 faiz su isçidə yol verilirsə bu ancaq təəssüfləndirici haldır və bundan gilelənməyə dəyməz. Bilirsiniz, bir çox ölkələrdə suyun təkrar istifadəyə qaytarılması var. Bizə bu cəhətdə məsələlər də həll olunmub yəhələ. Bəs görən indi müəyyən məsələlər var ki Onlar suyu ancaq bir dəfə istifadə eləyirlər. Maşın yuyma sxulları bax götürək. Ölkədə nə qədər maşın yuyma sxulları var. Bu bunlarda su bir dəfə istifadə olunur, getdi. Ancaq təcrübələr göstərir ki, əldə faxtlar var ki, həmin su təkrar emala istifadəyə qaytarılır o o qədər də çirkli su deyil. İlk etapda maşın yuva bilər, texnika yuva bilər. O çirkli su axıdıla bilər. Amma ikinci mərhələdə əgər o təmizdirsə, mütləq hardasa sahibkar özü üçün bir anbar yarada bilər və təkrar o sudan istifadə ola bilər. Digər məsələlərdə də belə hallara məsuliyyət yaratmaq olar. Çox təəssüflər ki, İnsada bu barədə düşünmürlər və bizə yenə də deyirəm də, israr acəlzoyunda, isə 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 israfçılıq həddindən artıqdır. Siz avto yumalardan danışsınız, amma məsəl üçün bəzi faktlar da var ki, küçədə getdiyimiz yerdə görürük ki, açıq suyu qoyublar, vətəndaşlar evdə bəzən o Belədir, ekranı açıq qoyurlar, telefonla danışırlar, o suyun israfıdır və s. belə, xalça yuma səyxlərində də kifayət qədər su itkisi var eyni zamanda. Necə düşünürsüz? Bu proses necə tənzimlənməlidir? Vətəndaş məsuliyyətini bir növ daha yaxşı dərk etsin, bəlkə hansısa cərimələr, bəlkə hansısa məsuliyyətə cəlb etmələr. Bu proses necə tənzimlənməlidir ki, bir növ vətəndaş da öz üzərinə düşən məsuliyyəti dərk etsin? Çox yaxşı aktual sualdır bu. Əlbəttə ki, Yəni də ancaq dövlətin yox bu sadə hər bir vətəndaşın məsuliyyəti müəyyən olunmalıdır. Bu məsələlər dəfələrlə Birləşmə məclisinə qaldırılıb. Deputat həmkarlarım bu məsələni qaldırıb. Elə biz dünən eee mövzunun aktuallığını nəzərə alaraq e, milli məclisə müvafiq orqanların Azərbaycan dövlət su ağ getdilinin Çata səfat Nazirliyini, Ekologiya və Təbii Sərvət Nazirləri nümayəndələri ilə, ictimaiyyətin nümayəndələri ilə, qeyri hökumət təşkilatlarının və digərlərinin iştirak etdiyi bir dinləmə təşkil elədik. Və bax bu məsələlər orada geniş qaldırıldı, geniş bildirildi. İndi biz də bilirsinizmi, müəyyən israfçılığa yol verilir. Xasısa bir e, iz ə, izibati tədbir görülür. İnsanlar deyirlər ki, insanların hüquqları pozuldu, bəziləri pozuldu. Niyə bu cədmələr artırıldı? Ancaq bunlar düşündürmürlər ki, bunların, e, xətə, bu gün bunların xata yol verdikləri bu xata sər onlarla insanın məişətinə ziyan gətirə bilər. Onun həyatında müəyyən problemlər yarada bilər. Bilirsiniz, bu gün dünya su problemi qarşısındadır işlər iş mələyi, işdə də açır suyu. Ona görə də bizim hər birimiz düşünməliyik ki, sudan qənaətlə istifadə olunsun. Eee bu bu bir faktdır. Bəziləri açır qoyur krantı saatlarla su hədar gedir. Bəzi hallarda suyun oğurlanması faktları var. Görürsünüz, elə siz də vətdaşlıq bu sahəyə müraciət edirsinizsə Çox böyük turpalardan gizli yollarla sular oğurlanır. Oğurlanır və gedib onu kəsəndə bir də görürsən ki, kimsə etirazını bildirdi. Niyə Allahın söyüdü də? Niyə qoymuşam mən istifadə eləyəm? Və görürsə saçlar uzalar ki, bizə təsirlər olur. Qoymurlar biz işimizi görək, sahibkarlığın qarşısı alınır. Ondan sonra insanlar incidilir. Yox, əslində belə deyil. Hər şey bütün məsəllər qanun çərçivəsində olmalıdır və məsuliyyətə yol verənlər mütləq bundan əlavə qədər cavab vermələrdilər. Əgər doğuran su bizim həyatımızsa, deməli həyatımızı qorumaqdan örtübüz. Başqasının da həyatını düşünməliyik. Düşünməliyik ki, bizim bu gün israfçılığa yol verməyimiz sər kimlər üzünsə bir maneə yaradır. Ta ki əkin suyundan ee e, normal istifadə edə bilməmək, xüsusilə qonşunun, xüsusilə sahibkarın düzgün istifadə edə bilməməsi yaxındakı o sahibkara ciddi təsir göstərir, onun sahəsinə ciddi təsir göstərir. Amma elə hallar var ki, bir də görürsən ki, e, bir nəfər 2 gün sudan istifadə etməlidir, bu 5 gün sudan istifadə eləyir və gedib ondan tələb eləyirsəsə Bu suyun qiyməti budur. Bu qədər xajı olmasan etirazın bildirir. Deyir ki, yo, mən əkib becərməməliyəm. Yaxşı, sən bu torpağa əkib becərirsənsə, burdan mənfəət götürürsən. Mənfəətini götürdüyün halda sən suyun da pulunu deməlsən, haqqını deməlsən. Eləcə də içməli suda da bu məsələlər var. Nə qədər insanlar sayğaclara müdaxilə edirlər. Və əlbəttə bu yol verir, bu qan qan hüququnu pozmaqdır, qanulları pozmaqdır və həmin adamlar cəzalanmalıdır. Şəxsən mənim təklifim odur ki, belə bir zamanda su qıtlığının yarandığı və bu ciddi problemin problemlərə yol açdığı bir vaxtda mütləq inzibati tədbirlər görülendirilməlidir. Dünya təcrübəsində dəniz suyunun udusuzlaşdırılması prosesi var ki, Azərbaycan da bu e, prosesi artıq başlayıb. O sular harda istifadə oluna bilər və e, ümumi məlumatlara əsasən Azərbaycanda dəniz suyunun duzsuzlaşdırılmasına 14 xarici özəl şirkət cəlb edilib. Hazırda e, bu proses nə yerdədir və e, həmin o duzsuzlaşdırılan su harda istifadə oluna bilər? Bizsiz bu e, daha çox əkin üçün nəzərdə tutulur ki, dəniz suyunun bu ə saflaşdırılması əkin üçün istifadə olunsun. Mən yenə deyirəm, bu gün əkin suyuna olan tələbat çox böyükdür. Əgər bizdə ölkədə 4 milyon 700 min hektar çətə səfəddən yararlı torpaq varsa, onun 1.5 milyon hektarı suvarılan torpaqlardı. Qalanları da çoxu dəmiyət torpaqlardı. Və o dəmiyət torpaqlarda da yüksək məhsuldarlıq əldə etmək mümkün deyil. Ancaq torpaqlar var. O torpaqlar suvarlar bilmirdiyin əkin dövrəsinə daxil olunmur. Orda əkin aparmaq mümkün deyil. Ancaq gələcəkdə mümkün olarsa, dəniz suyu saflaşdırılarsa, sözsüz ki, əkin üçün istifadə oluna bilər. İndi yenə də deyirəm, böyük su anbarları bizdə yaradılır. Su yığılmalıdır, toplanmalıdır. Xarici ölkələr var, bir çox ölkələr var ki, onlar il boyu yağış suyun yığılırlar. Yağış suyun yığılır anbarlara və müntəzəm olaraq il boyu onun istifadə olunur. Digər çay suları yığılır. Ondan sonra ə, əlavə su hövzələri yaradılır. Ancaq bu istiqamətdə bu gün ölkədə böyük işlər gedir. Çox böyük işlər gedir. Azərbaycan da böyüklə gedir. Kuşilan bu gün üçün əlverişli sahə şimaldan azad olunmuş ərazilərdir ki, orada göllər də çoxdur, çaylar da çoxdur. Həmin ərazilərdə artıq bir neçə su anbarının yaradılmasına məsəl tapşırıqlar verilib. O ərazilərdə sözsüz ki bu da gələcəkdə ə, həmin ərazilərdə eləcə də qonşu ərazilərdə istə, istər əkin suyuna, istə də iş, iş, iş mənaslı suya olan tələbatı müəyyən qaydada ödəyəcək. Sözsüz nəyəinki dədə suyundan ə, digər su ehtiyatlarından da istifadə olunmalıdır. İndi bəziləri deyir eee bir çox oçalarda lap ciddi şəkildə çirklənmiş sular var. Sular sonradan o saflaşdırılır. Bu əkin suyu üçün, digər məqsədlər üçün, heyvanla heyvanların suya olan tələbatının ödənilməsi üçün istifadə olunur. Burada heç bir qeyri-adiilik yoxdur. Bəziləri deyir ki, ay gələcəkdə də bu bizdə ola bilər. Yox. Elə texnologiyalar, bu texnologiya abadanlıq meydandadır ki, o hər bir şeyə qadirdir. O ən çirkli suyu təmizləyib saf suya çevirə bilər və bundan istifadə mümkündür. Çox sağ olun Tahir Məhəmmədov. Təşəkkür edirik ki, studiyamıza gəldiniz və o bizim üçün aktual olan, gündəm olan suallara cavablandırdınız. Qeyd edim ki, studiyamızın qonağı Milli Məclisin deputatı və Əqrar Siyasət Komitəsinin sədri Tahir Rəzayev idi və biz onunla birlikdə ə, su qıtlığını dünyada gedən bu prosesi və Azərbaycanda adam başına düşən o ə, su miqdarını və ümumiyyətlə vətəndaş məsuliyyəti, dövlət strukturlarının məsuliyyəti necə olmalıdır ki, biz bu su, su qıtlığına ə, belə deyək, mübarizə apararaq amma bu günə olan və bu saatə olan məlumatlarımız bunlardan ibarət idi. Bu günə efirimiz yekunlaşır. Sabah yenidən görüşmək ümidi ilə. Hələlik